Sosial Xidmətlər Agentliyinin tabeliyində Bilgəh qəsəbəsində yerləşən Ağıl Şəxslər üçün Sosial Xidmət Müəssisəsinin 20 sakini ilə birlikdə Şuşaya yola düşdük. Sosial işçilər, tibb xidməti işçiləri də bizimlədir. Yəni bildiyiniz kimi ahıllar evində ahıllarımız hər cür sosial reabilitasiya tədbirləri və tibbi müayinələr, tibbi müalicələr həyata keçirirlər. Bu səfərdə də həm sosial işçilərimiz, həm də ahılları müşahidə edən həkimlərimiz, tibb işçilərimiz də onları müşahidə edirlər ki, onlar da yəni səfərdə qayğı ilə əhatə oluna bilsinlər. Nəyə görə həkimimiz buradadır? Ahılların sağlamlığı üçün. Artıq bir qədər vaxtdır ki, yol gəlirik. Yəni müraciət oldu mu heç özünü kimsə pis hissetdi? Şükür olsun ki, hələ ki müraciət olmayıbdı. Hər kəs özünü yaxşı hiss edir. Bir neçə saatdan sonra Füzuli rayonunun Əhmədbəyli kəndinə çatdıq. Yolumuza devam edirik. Bir qədər sonra ahıllarımız görmək arzusunda olduqları Şuşaya qovuşacaqlar. Hazırda Zəfər yoluyla erməni vandallarının 30 il ərzində xarabalığa çevirdiyi Füzuli rayon ərazisindən keçirik. Terrorçuların vaxtilə ərazilərimizdə törətdikləri bu vandallıq nümunələrini ahıllarımız ürək ağrısı ilə seyr edirlər. Yolumuzu maraqlı etmək, təəssüratlarla tanış olmaq üçün onlarla həmsöhbət oluruq. Hazırda Füzulinin mərkəzindən keçirir demək olar ki. Nə hisslər keçirirsiniz, nə düşünürsünüz? Çox ağır hisslər keçirəm. Birinci, mən bu Füzulidə 2-3 dəfə olmuşam sovet vaxtı, 70-ci illərdə, 80-ci illərdə. İndi bu Füzulini belə görəndə ürəyim ağrıdı. Amma bir üç tərəfdən də şad oluram ki, biz öz torpağımıza, biz Şuşamıza gedirik, biz Laçına gedirik. Rəfiqə xanım isə 4 ildir ki, sosial xidmət müəssisəsində qalır. 70 yaşı var. Həyatında Şuşaya ilk səfəridir. Bugün o, reallaşan arzusunun sevincini yaşayır. Leyla xanım Əliyeva gələndə mən ondan xahiş elədim ki, Şuşaya bir də Xudafərinə getmək istəyirəm. Dedik ki, baş üstə indi bizim agentlik təşkillədi, o tapışırmışdı. Getdik, bu da mənim xahişim yerinə getdi. Evlər dağıdı evlər. Belə insaniyyət olmaz. Bu insana layiq hərəkət döyür. Yolda yəqin müşahidə elədiniz, bizim anaman əməkdaşları yolları minalardan təmizləyirdilər, ətraf əraziləri. Onları da gördünüz yəqin ki. Sağ olsunlar, valla onlar bizim nətərdirlə qurur hissi keçirdirik biz onları görəndə. 1990-cı ildə Şuşadan reportaj hazırlayan Lina Trafimova isə indi özü reportajımızın qəhrəmanıdır. İxtisasca jurnalist olan müsahibimiz üçün ərazilərimizin dağılmış vəziyyətini görmək olduqca ağırdır. Nə hisslər keçirdirsiniz? Çox belə pis. Ona görə yola dağıdıblar, cəmat öldürüblar. Çox cəmat öldürdü. Elədir. Adam pis olur. Şuşaya gəldinsə, Cıdır düzünü ziyarət etməmək mümkün deyil. Ahıllar evinin sakinləri ilə birgə hazırda biz Cıdır düzündəyik. Bu ziyarətin tamamında isə Vaqifin məqbərəsi ziyarət olunacaq. Qonaqlar Şuşa qalasına da baş çəkiblər. Xidmət müəssisəsinin sakinlərinin Şuşa şəhəri ilə tanışlığı davam edəcək.